Xaçmazda Qudyalçay üzerindeki dağılmış körpünün yerinde yenisinin inşasına başlanılıb. Qudyalçay üzerinde yeni avtomobil körpüsünün inşaat işleri ise yaxın 2-3 ay ərzində başa çatdırılacaq. Yeni körpünün inşası için əraziyə ağır texnika ve canlı qüvvə də cəlb olunub. Hazırda köhnə körpünün qalıqlarının ərazidən daşınması işleri aparılır. Paralel olarak bugündən yeni körpünün sıvaylarının vurulmasına da başlanılıb. Yeni körpü tikilənədək vətəndaşların rahat hərəkətini təmin etmək üçün ərazidə müvəqqəti piyada körpüsü inşa olunur. Həmin piyada keçidi köhnə körpüdən təxminən 50 metr qərb istiqamətində olacaq. Hazırda sakinlər rayonun Qımılqışlaq kəndindən keçən alternativ yoldan istifadə edirlər. Həmin yolda hərəkətlə əlaqədar əlavə təhlükəsizlik tədbirləri də görülüb. Alternativ yolun Xaçmaz və Xudad istiqamətindən girişini isə məlumatlandırıcı yol nişanları da qoyulub. Qeyd edək ki, intensiv yağıntılar nəticəsində yaranmış güclü sel suları Qəndab-Xaçmaz Yalama-Rusiya ilə dövlət sərhədi avtomobil yolunun 27-ci kilometrində Qudyalçay üzərində yerləşən və 1974-cü ildə inşa edilmiş avtomobil körpüsündə çökməyə səbəb olub.